71. Kızıl Globus kino mükafatlarının qalibləri müəyyənləşib. 12 illik Qul, Amerikan Sayağı Fırıldaq, Cazibə Qüvvəsi və Dallas Alıcılar Klubu filmləri müxtəlif nominasiyalar üzrə qalib gəliblər. Ümumilikdə 25 nominasiya üzrə mükafatlar qaliblərinə təqdim olunub. And now, your host for the evening, ladies and gentlemen. La grande bellezza, the great beauty. Oscar'ın ilkin müjdəçisi kimi tanınan Qızıl Globus kino mükafatının növbəti qaliblərinin adları məlum olub. Los Angeles şəhərində keçirilən 71-ci təqdimat mərasiminə Hollywood ulduzları axın ediblər. Ən çox diqqətli olan nominasiyalar üzrə 4 film qalib gəlib. Dram janrında ilin ən yaxşı ekran əsəri 12 illik Qul filmi olub. I was born a free man, lived with my family in New York. Steve McQueen'in quruluş verdiği film real həyat hadisələri əsasında lentə alınıb. Film baş rol və ikinci planda aktyor və aktrisa nominasiyalarında daha iddialı olsa da, başqa Qızıl Globus ala bilməyib. David Russell'in ərsəyə gətirdiyi Amerikan Sayağı Fırıldaq filmi isə ən yaxşı komediya və musical nominasiyasında rəqiblərindən üstün olub. Bununla yanaşı film ən yaxşı aktrisa kimi Amy Adams'a, ikinci planda ən yaxşı aktrisa kimi isə Jennifer Lawrence mükafat qazandırıb. Leonardo DiCaprio, The Wolf of Wall Street. Bu vaxta qədər bir dəfə belə olsun Oscar mükafatı ala bilməyən Leonardo DiCaprio artıq ikinci globusunu əldə edib. Wall Street canavarı filmində yaratdığı Jordan Belfort obrazı 40 yaşlı aktyorun növbəti uğurudur. Filmin qocaman rejissoru Martin Scorsese isə bu dəfə mükafatsız qalıb. İlin ən səsküylü layihələrindən olan Cazibə Qüvvəsi adlı fantastik film isə rejissor Alfonso Cuarona ilk Qızıl Globusunu qazandırıb. O, Oscar mükafatının da əsas iddiaçılarındandır. Cəmi iki obrazını iştirak etdiyi filmdə bütün hadisələr açıq kosmosda cərəyan edir. Matthew McConaughey, Dallas Buyers Club. Ən yaxşı aktyor nominasiyasının qalibi isə gizli favoritlərdən sayılan Matthew McConaughey olub. Dallas Alıcıları Klubu filminə görə aktyor bir ilə yaxın kəskin diyet rejimi ilə qidalanıb və 35 kilograma yaxın arıqlayıb. Onun tərəf müqabili isə ikinci planda ən yaxşı aktyor nominasiyasında rəqiblərini üstəliyib. Ümumilikdə 25 nominasiya üzrə mükafatlar qaliblərə təqdim olunub. Yanvarın 16-sında isə Oscar mükafatına namizədlərin adları açıqlanacaq. And romancing the stone.